Siz niyə məhz cinayətkarları bir iki cümlə ilə cəzalandırırsınız, amma hadisələri, cəzaları daha çox orada açıq-aşkar qeyd eləmişsiniz? Hə, siz istəyirdiniz ki, mən bir iki cümlə ilə yox, daha cinayətkarı o sualı mənə belə dostlarım da verib. Sən hadisələri tam çılpaqlıqla yazırsan, zərər çəkənin nə cür cinayətə, təcavüzə məruz qaldığını daha çox işıqlandırırsan. Amma cinayətkarla bağlı məsələni çox tez qapatmışsan. Mən o, siz Şeytanın Simasını oxumusunuz. Orada o əsərin qəhrəmanlarından birinin asılma səhnəsi var. Danarın. Mən həm də istəyirəm ki, öz oxucum o hadisəni beynində canlandırsın. Özü ssenari qursun. Ki bunu necə asıblar görən. Mən orada sizə də imkan vermişəm ki, siz hadisələrini beyninizdə canlandırın ki, görən bunu hansı metodla asıblar. Bunlar iki nəfər gəldilər, haçar götdülər. Görən ikisimi gedib asıb bunu, yoxsa kişi təhmi asıb, evə necə girib. Bununla görən nə danışıqlar olub. Mən bir az da sizə imkan vermişəm ki, siz öz fikrinizi, öz təxəyyülünüzü qurasınız. Və əminəm ki, bunu qurmuşsunuz da.